İslam ölkələri arasında turizm əlaqələrinin inkişafı pandemiyadan sonraki bərpa prosesini sürətləndirəcək. Bunu Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev İslam Əməkdaşlığı Təşkilatının turizm nazirlərinin 11-ci konfransında bildirdi. İslam dövlətlərinin turizm nazirlərini və rəsmilərini, həmçinin bu ölkələrin Azərbaycandakı səfirlərini bir araya gətirən konfrans Fuad Nağıyev tərəfindən Prezident İlham Əliyevin salamlama mətninin oxunması ilə işinə başladı. Mətində Azərbaycanın hər zaman təşkilatın fəaliyyətini dəstəklədiyi, üzv dövlətlər arasında həmrəyliyin, birliyin möhkəmləndirilməsi yolunda səylər göstərdiyi qeyd olunub. İslam Əməkdaşlığı Təşkilatının istər işğal müddətində Azərbaycana qarşı təcavüzü və işğalı pisləyən, ölkəmizin suverenliyini və ərazi bütövlüyünü dəstəkləyən çoxsaylı qətnamə və bəyanatlar qəbul etməsi, istərsə də müharibə zamanı nümayiş etdirdiyi qətiyyətli mövqe alqışlanıb. İşğaldan azad olunmuş ərazilərdə İslam tarixi və mədəni abidələrinin ziyarətgahlarının Ermənistan tərəfindən dağıdılması və talan olunması qəti şəkildə pislənməsinə görə üzv dövlətlərə və katibliyə təşəkkür bildirilib. Öz çıxışında Fuad Nağıyev ölkəmizin təşkilatla olan əlaqələrə çox mühüm diqqət ayırdığını vurguladı. Çox hörmətli cənab prezidentin gördüyünüz kimi iştirakçılara göndərdiyim çıxış bizim ölkənin bu təşkilatı olan xüsus diqqətini bariz nümunəsidir. Buna baxmayaraq tədbirlər COVID-19-a görə ləğv edilmişdir. Nəhayət ki, 2 il fasilədən sonra bir araya gəlib çox hörmətli bir möhtəbər bir tədbirdə hamımız iştirak edirik. Tədbirsiz iştirakçılar, bizim ölkədə cənab prezident və birinci vitse prezident xanım Mehriban Əliyeva məhz turizmə xüsusi diqqət və qayğı göstərməkdədirlər. Bu sahədə çoxlu iş görülmüş və bu sektorda Azərbaycan çox müvəffəq olmuşdur. Görülən gərgin əməyin sayəsində turist, Azərbaycana gələn turistlərin sayı artmaqdadır. Bu tədbirimiz də kifayət qədər bu sahədə çox iş görəcəkdir. Amma biz pandemiyadan sonraki müddətdə beləcə də ki, bu sahədə ki, sənayədə artıq bərpa edilməkdədir. Gələn çox sayılı turistlər ilk 5 ay ərzində 118% artmışdır keçənliklə müqayisədə. Nəzərə çatdıraq ki, konfransın yekununda İslam Əməkdaşlığı Təşkilatı ilə ölkəmiz arasında qəbul ediləcək sənədlər təşkilatda üzv dövlətlərin işğaldan azad olunan ərazilərə investisiya yatırımında əsaslı rol oynayacaq. Hər zaman İslam ölkələri ilə Azərbaycan arasında həmrəylik, qarşılıqlı münasibət yüksək səviyyədə olub və bu tədbir də bunun yeni bir göstəricisidir, yeni bir nişanəsidir. Tədbirin yekun olaraq 2 sənəd qəbulunu nəzərdə tutulub. Bunun biri Bakı deklarasiyasıdır, isə Bakı bəyannaməsidir. Bu 2 bəyannamədə Azərbaycanın haqq səsi kifayət qədər açıq şəkildə göstərilib və İslam Əməkdaşlığı Təşkilatı üzv olan ölkələrin işğaldan azad olmuş ərazilərə investisiya yatırması, eyni zamanda turizm infrastrukturunu formalaşdırmasında yaxından iştirak etməsinə dəvət olunublar və eyni zamanda Ermənistanın işğalçı siyasəti və bu işğal nəticəsində Azərbaycanın turizm potensialına vuran zərbədə açıq şəkildə bəyannamədə öz əksini tapıb. Hesab edirəm ki, bu tipli görüşlərin nəticəsində və bu həmrəyliyin nəticəsində biz İslam ölkələrindən olan vətəndaşların Azərbaycana gəlişini, eyni zamanda həmin ölkə olan turistlərin Azərbaycan gəlişini təmin etmək baxımından çox önəmlidir. Bu bizə imkan verir ki, Azərbaycan turizm imkanlarını həmin ölkədən gələn şəxslərə göstərək və daha çox turistin həmin ölkədən Azərbaycana gəlməsini təmin edək. İslam Əməkdaşlığı Təşkilatının baş katibinin müavini Əhməd Sengendo işğaldan azad olunan ərazilərdə bərpa və quruculuq işlərinin də təşkilat tərəfindən dəstəkləndiyini və bu prosesin turizmin inkişafına dəstək verəcəyini qeyd etdi. Ötən il işğaldan azad edilmiş əraziləri ziyarət etdim. Öz gözlərimizlə dağıntıların şahidi olduq. Həqiqətən ürək ağrıdıcı mənzərə idi. Lakin qısa zaman ərzində aparılan quruculuq işlərinin də şahidi olduq. Ümid edirəm ki, dağıdılmış məscidlər, tarixi mədəni abidələr qısa zamanda bərpa ediləcək. Bütün bunlar heç şübhəsiz turizm baxımından ölkə iqtisadiyyatına müsbət təsirini verəcək. İslam Əməkdaşlıq Təşkilatı olaraq biz də Azərbaycanın ərazi bütövlüyünü hər zaman dəstəkləmişik. Aparılan quruculuq işləri müsəlman ölkələri tərəfindən də təqdir edilir. Qeyd edək ki, tədbirdə işğal müddətində İslam Əməkdaşlığı Təşkilatının və üzv dövlətlərin ölkəmizin haqlı mövqeyini daim dəstəklədiyi vurğulanaraq, dağıntıları eləcə də azad edilən torpaqlarda aparılan yenidən qurma və bərpa işlərini müşahidə etmək üçün konfrans iştirakçıları Şuşaya dəvət edilib.